36.500-ə şəxsi tikili, daxili tam təmirli 2 otaqlı evimiz var satışda. Gördüyünüz kimi evimizin yataq otağından çəkilişə başlamışıq. Burada da evimizin digər bir otağıdır. Buradan qonaq otağı kimi də istifadə eləmək olar. Qoşadaşdır, qaz işığı var, koridor sistemli 2 otaqdır. Burada mətbəx hissəsidir. Hal-hazırda çəkiliş eləyə bilmirik, amma o da tam təmirlidir. Keçid edək. Evimiz gördüyünüz kimi həyətyanı sahəsindən daxil olur koridora, otaqları da bölgüdür. Burada da evimizin sanitar qovşağıdır. Keçid edək, evimizin həyətyanı sahəsi ilə tanış olaq. Gördüyünüz kimi bu da evimizin həyətyanı sahəsidir. 2 sot yarıma yaxın ərazidə inşa olunub evimiz. Qazı işığı var, bir daha qeyd edirəm. Su artezan quyu suyudur. Qapısı birbaşa məhəlləyə baxır. 190 nömrəli marşrutun son dayanacağı, yeni son dayanacağından 50 metr, 100 metr məsafədə. Əlavə məlumat üçün əlaqə saxlaya bilərsiniz. Qiymət 36.500 manat.